Məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılmasına dövlət qayğısı artmaqdadır. Azərbaycan Respublikası prezidentinin fərman və sərəncamlarına uyğun olaraq 2001-ci ildən etibarən ölkədəki çadır düşərgələrində və yaşayış üçün yararlı sayılmayan yerlərdə məskunlaşmış məcburi köçkünlər üçün yeni məhəllə və qəsəbələrin tikintisinə böyük diqqət ayrılıb. Bu istiqamətdə mühüm işlər görülüb. Belə ki, ölkə başçısının göstərişi ilə İmişli rayonunda qaçqınlar üçün salınan qəsəbədə son tamamlanma işləri həyata keçirilir. Yeni yaşayış massivində hər biri 6 sot olmaqla ümumilikdə 225 mənzil inşə olunub. Bunlardan 116-sı 2, 94-ü 3, 15-i isə 4 otaqlı mənzildir. Qəsəbədə sakinlərin rahatlığının təmin edilməsi məqsədi ilə felçer mama məntəqəsi Kuluv İcma və 50 yerlik uşaq bağçası yaradılıb. Yeni mənzillərə qaz, elektrik və su xətləri çəkilib. Sayğaclar quraşdırılıb. 15000 kvadrat metr əraziyə yeni asfalt örtüyü döşənib. Küçələr işıqlandırma sistemi ilə təchiz olunub. 1.7 hektar ərazidə park salınıb. Bildirək ki, bu günlərdə yeni tikilmiş mənzillər öz sahiblərinə təhfil veriləcək. Onu da qeyd edək ki, ilkin mərhələdə 325 mənzil tikilərək ailələrə təhfil verilib. Aytən Sakitqızı, Aydın Yavərzadə, Mir Ələkber Hüseynov, İmişli